Size Arıcı Vidadinin 100% təbii ve temiz balını teklif edirik. Ekrandaki nömrəyle əlaqə saxlayaraq elde edebilirsiniz. Çatdırılma pulsuzdur. Vətəndaşlar bildirirlər ki, onlara verilmiş bank kartları vasitəsilə Azərbaycan Respublikasının ərazisində sərt karantin rejimi tətbiq olunduğu zaman onlara verilmiş bank kartları vasitəsilə işsiz və işini itirən az təminatlı ailələr üçün nəzərdə tutulan 190 manat bir dəfəlik ödəməni alıblar. Sizə verilən bank kartı nə üçün sındıraraq atırsınız? Sualına cavab olaraq vətəndaşlar bildirirlər ki, qatil rejim uzadılsa da sərt karantin rejimi daha tətbiq olunmayacaq. Bu kartlara ehtiyacımızın olmadığını bildirirlər. Vətəndaşların nəzərinə çatdıraq ki, onlara verilən bank kartlarını atmasınlar. Çünki qarşıdakı aylarda nəyin necə olacağını heç kim deyə bilməz. Biz də istərdik ki, bu karantin rejimi bitsin. Hər kəs normal həyatına dönsün. Ancaq sərhəd rejimi yenidən tətbiq olunarsa, vətəndaşlar üçün nəzərdə tutulan 190 manat bir dəfəlik ödəmə yenidən verilərsə, vətəndaşlar 190 manat bir dəfəlik ödəməni onlara verilmiş bank kartları vasitəsilə alacaqlar.